İnsan hüquqları üzrə müvəkkilin təşəbbüsü ilə BMT-nin əhali fondu ilə əməkdaşlıq çərçivəsində Lənkəran rayonunda Ümumdünya Əhali Günü ilə bağlı konferans keçirilib. Heydər Əliyev mərkəzində təşkil edilən tədbirdə ombudsman Elmira Süleymanova, Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadır Rəcəbli, BMT-nin əhali fondunun ölkə üzrə nümayəndəsi Fərid Babayev və Cənub bölgəsinin 9 rayonunun icra başçılarının müavinləri, QHT nümayəndələri, rayonların təhsil və səhiyyə şöbələrinin rəhbərləri, Ağsaqqallar Şurasının üzvləri, Qadın Sahibkarlığın İnkişafı Assosiasiyasının nümayəndələri və media təmsilçiləri iştirak ediblər. Ümumdünya Əhali Günü 1989-cu ildə BMT-nin əhali fondu tərəfindən təsis olunub və bugünün qeyd edilməsində əsas məqsəd əhali artımı, ərzaq qıtlığı və təhlükəsizliyi, içməli su təchizatı, ekologiya və iqlim dəyişiklikləri ilə bağlı çətinliklər, qlobal istiləşmə, məhəlli münaqişə və müharibələr, miqrasiya və məşğulluqla bağlı insanları narahat edən problemlərin həllinə xüsusi diqqətin yetirilməsidir. Konfransda Ümumdünya Əhali Gününün 2005-ci ildən başlayaraq Azərbaycanda da geniş şəkildə qeyd olunduğu və sadalanan istiqamətlər üzrə dövlət səviyyəsində əməli işlərin görüldüyü diqqətə çatdırılıb. Hər bir dövlətin inkişafında əhalinin artımı, əhalinin vəziyyəti, onun problemləri ən prioritet məsələlərdəndir. Burada əhalinin sağlamlığı, əhalinin doğum sürəti və ölüm əmsalları, əhalinin təhsili, əhalinin sosial problemləri, hətta əhalinin belə bir hüququ da var ki, sağlam ətraf mühitdə yaşamaq hüququ. Yəni, bir çox hüquqları toplum müzakirə olundu.